Herkese selam, kanalıma hoş gelmişsiniz. Herkese selam, kanalıma hoş gelmişsiniz. Sizi kanalımda görmeye çok şad oldum. Kanalıma abone olmayı, videolarımı beğenmeyi, yazmayı ve bildirimleri açmayı unutmayın. Bugünlerim vlogu, daha doğrusu bugünden vlogu başlatmak istedim. Sabah toy var, dayım oğlun toydu inşallah. Ora hazırlaşacağım. Saçımı böyle ihtimal ki salonda elətdirəcəm. Çünkü saçlarım uzanıbdır. Özüm yani ötüləməklə istədiyim formanı ala bilmirəm. Makyajımı özüm eləyəcəm. Hələ bilmirəm nə tər olacaq. Çünkü hələ ki indiyana kim yani əməliyyatdan sonra burnuma heç nə vurmamışam. Yani makyaj falan eləməmişəm. Məsamələr falan çox açıqdır, üstü dıdır-dıdırılıq var biraz. Bilmirəm nə tər olacaq, nə tər qalacaq. İnşallah yaxşı olar. Geyim qızıl rəngdə donum var. Onun ətəyini kəstirmişdim keçən vloglardan xatırlayırsınızsa. Üstünə də qara atqını atmağı düşünürəm. İndi onları çıxardım, hazır qoyacağım. Eşadın paltarlarına baxın. Mən biləni ütüləmişəm. Adətən köynəyi yuduqdan sonra ütüləməmiş yerləşdirirəm. Toya gedəndə ütüləyirəm ki, zaten qırışır deyə. Amma səhv eləmirəmsə, axıncı dəfə qoymamışdan qabaq ütüləmişəm. İndi ona baxacağım. Geyimləri hazırlayım ki, sabaha az işim olsun. Çünki səhərlər biraz gec dururam. Çünki gecələr gec yatıram. Nə bilim, vlog editləyirəm. Nazlı yatandan sonra rahat olur mənim üçün iş görmək. Yəni, kompüterdə işləmək. Ona görə də səhər biraz gec dururam. Həm durmaq, həm çimmək, həm salona getmək, həm bəzənmək falan dərkən məncə biraz gec olacaq. Ona görə də indidəndən geyimləri çıxardım ki, hazır dursunlar. Ütüsüz imiş. Bunu Leyla'dan xahiş edeyim, ütüləsin mənim üçün. Bu donum. Hələ ki, heç geyinib baxmamışam. Məncə qəşəng olacaq. O birisini də heç geyinib baxmamışdım. Toya gedəndə geyinim çox da qəşəng, çox da xoşuma gəldi. Məncə gözəl görünməlidir. Çünki qısa geyimlərin üstünə atma atanda çox qəşəng görünür. Bunun belini də bundan qızılı tikdiyimizə görə ümumən gözəl görünməlidir. Bir dənə bilmirəm bunun bu hissəsini, qısa hissəsini yana mı qoyum, yoxsa keçən səfər kimi öndə saxlayım. Ona da sabah qərar verərəm geyindikdən sonra. Bir də düşünürəm ki, bəlkə yerdən ayaqqabı geyinim, yoxsa hündür geyinim, toyun yarısından sonra mı dəyişim, orasını hələ bilmirəm. Sabah tam olaraq qərar verərəm. Çünki o qədər yerdən ayaqqabılarla gəzmişəm ki, hündür geyinəndə çətinlik çəkirəm. Daha doğrusu ayaqlarım şişir və tez yoruluram. Yenə də sabah ona qərar verərəm. Asın. Dadam, hazırdır. Uyanıp, tırnak uyanıp, ne diyorsun? Kim uyandı bunları? Yaxsı, yaxsı, yaxsı. Yaxsı, yaxsı, yaxsı. Yiyeceğim şimdi elinde.
Anla. Anladım, ana. İşte dire gelin araya. Elde olurdu, kışdı mənim xoşum gəlir. Yayda da, vəbşi ütü ütüləməyi xoşduram mən. Düz yayda isti olur, bu kışda ləzzət eləyir. Nə bilim, otaqdadır. Gir görəsən, kostümün üstündən boş və şılqa sallanır. Pəncərə. Nə bilim, nə ağır mı? Kötmə olur. İş, tokum yoxdur. Sen nasıl? Sen köneye bitirdin. Nazlı'nın titresi. Yok. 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 Medişin şifada ustası. Ağzına sokma topu. İç sen. Şifiren içine bağlı. Sabah kasa. Tatına bak. Ha. Ahtu da. Sen rahatsın. Nazlı. Daha ben şekilimi de çek. Şekil 4 videoda. Hayır, her zaman siz otursun. 3-4 saat o taraf olmalı biz. Tamam, ben şekilimi çek.